Bastian adlı bir oğlan kitap mağazasında sihirli kitap tapar. Bu kitap onu sihirli alem olan fantaziya ölkəsinə apararaq bir çox maceralarla karşılaştırır. Mən uğur əjdahasıyam. Adım Falkordur. Mənim adımsa Atreyudur. Biz sənə pislik eləmərik. Sənin kim olduğunu bilirik. O hələ başa düşmür ki, sonu olmayan hekayənin bir hissəsinə çevrilir. Sonu olmayan hekayələr. İyunun 17-si saat 12-də.